Azərbaycan torpaqlarının işğalının davam etməsi beynəlxalq ictimaiyyət üçün biabırçılıqdır. Bunu Türkiyənin keçmiş xarici işlər naziri Hikmət Çətin Bakıda Azərbaycanın diplomatik xidmət orqanlarının 100 illiyi münasibətə keçirilən konfransda deyib. Ermənistan hələ də təcavüzkar siyasətini və Azərbaycan torpaqlarının işğalını davam etdirir. Bu gün regionda məğlub olan yeganə ölkə elə Ermənistanın özüdür. Onlar regiondakı faydalardan yararlanmaq istəyirsə, düşmənçilik və işğalçılıq siyasətindən əl çəkməlidirlər. Ötən əsrin 90-cı illərində erməni diplomatlarla bu barədə o vaxt danışmaq istədim, amma mənimlə görüşmək istəmədilər.